son söz əvəzi kimi verilişdə toxunduğumuz iki mühüm məqama bir daha amma bir qədər fərqli kontekstdən nəzər salmaq istərdim əziz tamaşaçılar. Bu Azərbaycan prezidentinin məs Avropa İttifaqının dəvəti ilə Belçika növbətə səfəri və Amerika Birləşmişşəkillər prezidenti Joe Baydinin prezident İlhaməliyevə məktubudur. Bəli, məs bu iki məqam üzərində dayanaraq yalnız bir məsələyə diqqətinizin yönəltmək istərdim. Çünki həm səfər, həm də məktubun məğzi, məktubda yer alan fikirlər dünyanın iki güc mərkəzi Amerika və Avropanın prezident İlham Əliyevə münasibətini və prezidentin timsalında Azərbaycanın Qarabağımıza 44 illik vətən müharibəsinin yaratdığı reallıqlara, ölkəmizin artıq regional deyil, qlobal miqyasda atdığı siyasi iqtisadi təhlükəsizlik Hökumət tərəf addımlara münasibətini açıq şəkildə ortaya qoyur. Bəli, siyasətdə müxtəlif oyunlara, diplomatik gedişlərin, ikili sənədlərin və ədalətsiz yanaşmaların şahidi oluruq. Bu bu gün də belədir, sabah da belə olacaq. Amma bu gün tam əmri ilə söyləmək olar ki, bütün siyasi oyunların, siyasi gedişlərin mərkəzində bir mühüm məqam, bir mühüm xətt Açıq aydın görünür bu Azərbaycanın artıq nüfuzu, qlobal çəkisi, Azərbaycan adlı gücün bir dövlət, bir millət kimi qəbul olunmasıdır. Bu xəttin adı Azərbaycan imzası. Bu imzanın sahibi isə prezident Biləhəməliyevdir.